Gəncədə müasir yüksək texniki göstəricilərə malik kinoteatr açıldı. Açılış mərasiminə yüzlərlə kinosevər, incisənət xadimləri və ictimaiyyət nümayəndələri qatıldı. 2016-cı il Avropa Gənclər Paytaxtı olan Gəncədə müasir avadanlıqlarla təchiz edilən kinoteatrın açılması gənc nəslin asudə vaxtına verilən böyük töhfədir. Gəncə şəhərində artıq sərbəst və dünya standartlarına uyğun olan bir kinoteatr fəaliyyət göstərəcək və Sinema Plus kinoteatrla şəbəkəsi təkcə Gəncədə deyil, Bakıda da bir neçə kinoteatrları fəaliyyət göstərir. Bütün dünyada ilk dəfə olaraq yayımlanan filmlər eyni gündə Gəncə şəhərində yayımlanacaq. Qala gecələri və təqdimatlar olacaq. Bu o deməkdir ki, hər hansısa yeni bir film dünya ictimaiyyətinə təqdim olunanda həmin qala açılışa həmin filmin aktorları gələcək. Gəncədə siz ən müasir filmlərinə vaxtı-vaxtında baxa seyredə biləcəksiniz. Ayın 5-də Kapitan Amerika filmi həm Amerikada start edəcək, həm eyni zamanda Azərbaycanda da start edəcək. Rejissorlarımız, prodüserlərimiz ən yeni Azərbaycan filmlərini çəkəndə biz onları bura eyni zamanda Bakıda, nə vaxt ki da Bakıda start edəcək, burada da o zaman start edəcək.